Bəli, baxın uşaqlar. İndi bax bizə bu Legonu hazırlamaq lazımdır. Bunu nə edəcəyik? İlk növbədə sizə lazımdır belə bir uzun qara rəngdə olan Lego və bir dənə mavi rəngdə olan Lego tapın. Aha, tapdınız. Sonra bir dənə mavisini tapın. Aha, tapdınız. Birləşdirirsiniz, uzuna birləşdirin. Əla. İndi növbətisinə keçirik. Bizə sonra belə 2 dənə bundan 2 dənə yarı-yarı olandan birləşdirmək lazımdır. Aha, birləşdirin görək. Üstünə tax, möhkəm vur, möhkəm vur ki birləşsin. Nəyisə düz eləmədiniz. Aha, yaratdınız. Əla. İndi keçirik növbəti hissəyə. İndi siz ona gözlər qoymalısınız. Axtarın. Düzgün olsun gözlər. Şəklə uyğun olaraq baxın. 2 dənə göz lazımdır. Aha, doğru tapdınız. Qoyun indi gözlərini. Düzdür, düzdür. Taxın. Aha, əla. Növbətini tax, Legonu. Gözlər taxdıq. İndi növbəti hissəyə keçirik. Növbəti hissədə bizə lazımdır qulaqçıqlar. Aha, qulaqçıq taxdınız. Mhm, taxdınız. Taxın indi qulaqçıqları başına. Aha. Möhkəm taxın. Aha, indi növbəti hissəyə keçək. Bizə görə növbəti hissəmizdə bizə 2 ədəd bundan lazımdır. Aha, tapdınız? Tapdınız, aha. Tam birləşdir qızım. O tam olsun, tam otursun üstünə. Aha, ucları tam birləşsin. Əla. Növbətini qoy. Düzgün oldu, bərabər şəkildə. Əla. İndi növbəti hissəyə keçək. Görək bizə nə lazımdır, hansı hissə lazımdır. Bizə artıq belə bir şey lazımdır. Hı, taxın üstünə. Aha, elədiniz? Aha. Növbəti indi hissəyə vururuq. Bizə bu ultuzu yandırmamızı istəyir. Aha. Ultuzu yandırdınız? Bəli. Əla. Aha.